1967-ci ildən paytaxt sakinləri və şəhərimizin qonaqlarına xidmət göstərən metromuzdan gün ərzində 100 minlərlə sərnişin istifadə edir. Sərnişin daşımanın təhlükəsizliyinin təşkil edilməsi və sərnişinlərə xidmət səviyyəsinin artırılması məqsədi ilə metropolitendən istifadə qaydaları mövcuddur. Bu qaydalarda həm metropoliten işçiləri, həm də sərnişinlər üçün tələblər öz əksini tapıb. Nəzərə almaq lazımdır ki, bu qaydalara əməl etməmək insan həyatı üçün təhlükə yarada bilər. Elə bu məqsədlə, ilk olaraq, bugün stansiya yolunda bizi gözləyən təhlükələrə və onlardan çıxış yollarına nəzər salacağıq. Beləliklə, bunları bilmək vacibdir. Bəzən platformada olarkən, ehtiyatsızlıqdan hər hansı əşyamız stansiya yoluna düşə bilər. Belə olan halda, qətiyyən stansiya yoluna düşməyə cəhd etməyin. Bu hərəkətiniz sizin həyatınız bahasına başa gələ bilər. Çünki stansiya yolunda qatarların hərəkətini təmin edən və insan həyatı üçün çox təhlükəli olan 825 voltluq elektrik cərəyanı var. Stansiya yoluna düşən əşyanızın çıxarılması üçün mütləq metropoliten əməkdaşlarına məlumat vermək lazımdır. Metropoliten əməkdaşları sizin əşyanızı təhlükəsiz şəraitdə götürərək sizə təhvil verəcəklər. Hər hansı əşyaya görə həyatınızı təhlükəyə atmağa dəyməz. Bəzən ehtiyatsızlıq ucbatından sərnişin stansiya yoluna düşə bilər. Belə olan halda nə etmək lazımdır? İlk növbədə metropoliten əməkdaşları məlumatlandırılmalıdır. Eyni zamanda stansiyaya daxil olacaq qatar istiqamətinə baxmaq lazımdır. Əgər qatarın işıqları görünürsə, deməli qatarın gəlməsinə az qalıb. Belə olan halda başınız qatar istiqamətində üzü aşağı vəziyyətdə olmaqla reislərin arasındakı qanova uzanmaq lazımdır. Qətiyyən tərpənmək olmaz. Qatar sizin üzərinizdə dayansa belə bunun təhlükəsi yoxdur. Yetər ki, siz təşvişə düşməyin. Hərəkət etməyin və qatarın hər hansı avadanlığına toxunmayın. Belə vəziyyətdə metropoliten əməkdaşları mütləq sizi təhlükəsiz şəraitdə xilas edəcəklər. Deyək ki, stansiya yoluna düşmüsünüz və tuneldən qatarın işıqları hələ görünmür. Bu o deməkdir ki, qatarın gəlməsinə müəyyən vaxt var. Belə olan halda stansiya yolunu öz başına tərk etməyə cəhd etməyin. Dərhal metropoliten əməkdaşlarına məlumat verilməlidir. Onların da təlimatı ilə yubanmadan təmas reislərinin əks tərəfi ilə qatarın hərəkət istiqaməti üzrə tunelə doğru hərəkət etmək, yəni gözlənilən qatardan uzaqlaşmaq lazımdır. Platformanın ucunda, tunelin girəcəyində olan zolaqlı nişan qatarın birinci vaqonunun dayanacağı yeri göstərir. Zolaqlı nişanı keçmək və metropoliten əməkdaşlarının köməyini gözləmək lazımdır. Həyatınız bizim üçün dəyərlidir.